Videoya keçməzdən əlbə kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşotu uğurlamaqda şübhəli bilinən Qayani Akopyanın həbsi etirazı səbəb olub. Camaz info xəbər verir ki, məhkəmənin qərarından narazı qalan bir qrup şəxs İrəvanın mərkəzində aksiya keçirir. Respublika meydanına doğru irəliləyən etirazçılar Arşakunyats prospektini bağlayıblar. Məlumata görə etirazçılarla polis əməkdaşları arasında toqquşma yaşanıb. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyanın oğlunu qaçırmaqda ittiham olunan Qayani Akopyan bir ay müddətinə həbs edilib. Bununla yanaşı mayın 20-də erməni revanşistlər Qorus rayonunun Kornitzor adlandırılan kəndində miting keçiriblər. Həkəri körpüsü yaxınlığında təşkil edilən mitingin kadrları yayılıb. Konkret az xəbər verir ki, Könüllülər Hərəkatı İctimai Təşkilatının təşkilatçılığı ilə keçirilən mitingdə sərsəm iddialar səsləndirilib. Könüllülər Hərəkatı İqtinin yaydığı bəyanatda deyilir, Ermənistan qarşısında qoyulan güzəştlərə və sərhədlərə yox deyirik. Özlərini Ermənistanın və Artsax İn sahibi adlandıran bu hay yığını vəziyyəti gərginləşdirməyə yönəlik çıxışlar edib, Musaf,